2019-cu ildən etibarən Azərbaycanda qabaqcıl yeni büdcə təsnifatının tətbiqinə başlanılacaq. Gələn il üçün olan büdcə layihəsi də məhz bu qaydalara uyğun hazırlanıb. Bu haqda Milli Məclisin 5 komitəsinin birgə iclasında Maliyyə Naziri Samir Şərifov məlumat verdi. Qeyd etdi ki, yeni büdcə qaydasının tətbiqi və xərclərin üzərinə müəyyən məhdudiyyətlərin qoyulması büdcə sabitliyinə müsbət təsir göstərəcək. Samir Şərifov büdcənin əsas parametrlərini açıqladı. 2019-cu il üçün dövlət büdcəsinin gəlirləri ümumdaxili məhsulun 28% həcmində olmaqla mütləq ifadədə 22 milyard 918 milyon təşkil edəcəkdir ki, bu da cari illə müqayisədə 769 milyon manat və 3,5% çoxdur. Gəlirlərin 9 milyard 217 milyon manatı və 40,2% qeyri-neft sektoru üzrə daxil olmaların 13 milyard 700 milyon manatı və 59,8% neft gəlirlərinin payına düşəcəkdir. Dövlət büdcəsinin xərcləri müdaxili məhsulun 30% həcmində olmaqla mütləq ifadədə 24 milyard 780 milyon manat təşkil edəcəkdir. Cari illə müqayisədə bu demək olar ki, eyni səviyyədə 0,2% çox. Büdcənin müxtəlif xərc istiqamətlərini açıqlayan Samir Şərifov qeyd etdi ki, büdcə xərclərinin 50,7% cari xərclərə, 39,9% əsaslı xərclərə, 9,4% isə dövlət borcuna xidmətlə bağlı xərclərə yönəldiləcək. Nazir gələn il üçün nəzərdə tutulan vergi islahatları haqqında da məlumat verdi. Növbəti ildə qeyri-neft sektorunun inkişafı, sahibkarlıq fəaliyyətinin dəstəklənməsi məqsədi ilə kənd təsərrüfatı məhsullarının istehsalçılarına tətbiq olunan vergi güzəştlərinin daha 5 il müddətinə uzadılması nəzərdə tutulur. Digər yeniliklər də var. Ən nəzərə çarpanı neft-qaz sahəsində fəaliyyəti olmayan və qeyri-dövlət sektoruna aid edilən vergi ödəyicilərinə muzlu işdən aylıq gəlir vergisi üzrə 7 il müddətində güzəşt tətbiq olunacaqdır. Vergi islahatlarının digər mühüm istiqaməti göstərilən güzəştin alıcıları üçün məcburi dövlət sosial sığorta haqları üzrə ümumi yükün bir hissəsinin işinin üzərinə ötürülməsidir. Gələn ildən vaid sadələşdirilmiş vergi dərəcəsinin tətbiq edilməsi də qeyd olunmalıdır. 2019-cu il üçün Dövlət Neft Fondunun büdcə parametrləri yeni büdcə qaydasının tələblərinə uyğun formalaşdırılıb. Fondun büdcəsinin xərcləri demək olar dəyişməyib, əksinə bir qədər azaldılıb. Belə ki, Dövlət Neft Fondunun gələn il üçün xərcləri 11 milyard 364 milyon manat nəzərdə tutulub, bu da 2018-ci ilin proqnozundan 0,7% azdır. Bir baril neftin qiyməti, orta illik qiyməti 60 ABŞ dollarına bərabər götürülmüşdür. Bu göstəricə uyğun olaraq fondun növbəti il üçün gəlirləri 15 milyard 579 milyon manat və həcmində proqnozlaşdırılmış. Gəlirlərin strukturunda ən böyük xüsusi çəkiyə Azərbaycan Respublikasının payına düşən mənfəət neftin və qazın satışından əldə edilən xalis gəlirlər malikdir. Neft fondunun 19-cu il üçün büdcəsində bu mənbə üzrə fondun daxil olmaları 13 milyard 218 milyon manat təşkil edəcəkdir. İclasda iştirak edən rəsmilər dövlət büdcəsinin müxtəlif istiqamətləri haqqında deputatlara ətraflı məlumat verdilər. Qeyd olundu ki, gələn il Respublikanın 34 şəhər və rayonu büdcəsini öz hesabına təmin edəcək. Büdcədən qaçqın və məcburi köçkünlərin yaşayış vəziyyətinin yaxşılaşdırılması üçün 262 milyon manat ayrılıb. Gələn il üçün ehtiyac meyarının həddi 130 manatdan 143 manata qaldırılıb. Yaşayış minimum həddi isə 173 manatdan 180 manata çatdırılıb. Dövlət Sosial Müdafiə Fondunun 2019-cu il üzrə büdcə gəlirləri 3 milyard 928 milyon manat məbləğində proqnozlaşdırılmışdır. Xərclər istiqamətində bildirim ki, bu vəsaitin böyük bir hissəsi 97% əhali ödənişlərə yönəldiləcəkdir və nəticədə də ödənilən əmək pensiyaların məcbur dövlət sosial sığorta haqları hesabına sosial müavinətlərin məbləği artacaqdır. Proqnozumuza əsasən gələn il üzrə Azərbaycanda orta aylıq əmək pensiyası 241 manat təşkil edəcəkdir. Yaşa görə əmək pensiyasının orta aylıq məbləği isə 272 manata çatacaqdır. İclasda Vergilər Naziri Mikayıl Cabbarov, Hesablama Palatasının sədri Vüqar Gülməmmədov, Dövlət Gömrük Komitəsi, İqtisadiyyat Nazirliyi və digər dövlət qurumlarının nümayəndələri çıxış edərək 2019-cu ilin dövlət büdcəsinin müəyyən istiqamətləri ilə əlaqədar deputatların suallarını cavablandırdılar. Milli Məclisin komitələrində büdcə müzakirələri sabah davam etdiriləcək. Fərəz Sabirqızı, Firuz Rəhimov, CBC.